Xocavənd rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbirlərlə işğaldan azad edilmiş ərazilərə narkotik keçirmək istəyən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan unikal orqa verilən məlumata görə, oktyabr ayının 17-sində rayonun işğaldan azad edilmiş Şadurt qəsəbəsində yaradılan stasionar posta, Yevlax rayon sakini Xəyal Babayevin idarə etdiyi Vaz markalı avtomobil prosedur qaydalarına uyğun olaraq saxlanılıb. Yoxlama məqsədli avtomobilə baxış keçirilib və narkotik vasitə olan marixuana aşkar edilərək götürülüb. Faktla bağlı araşdırma aparılır.